noyabrın 10-u Rusiya Prezidenti Vladimir Putin, Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyan arasında imzalanan bəyanatdan sonra erməni tərəfinə ərazilərimizi boşaltmaq üçün bir həftə vaxt verildi. Belə ki, bəyanata əsasən 15 noyabra kimi Kəlbəcərdə yaşayan mülki şəxslər və silahlı qüvvələr şəhəri tərk etməli, Azərbaycan silahlı qüvvələrinə təhvil verməlidirlər. Sabah artıq noyabrın 15-idir və bir neçə gündür ki, ermənilərin Kəlbəcərdən köçdüyünün şahidiyik. Yayılan qeyri-rəsmi məlumatlara görə, dünən artıq Azərbaycan silahlı qüvvələri Kəlbəcər ərazisinə daxil olub. Bugün isə artıq ermənilərin Laçın və Ağdamdan köçməyə başladıqları sosial mediada və xarici mətbuatda yer alıb. Belə ki, Ağdamdan çıxarılan işğalçı ordunun hərbiçiləri Ağdamın Başqərvənd kəndi ərazisində yerləşən mövqelərini tərk edirlər. Ərazini tərk edən ermənilər bugünə də yerləşdiyi mövqeləri yandırırlar. Qeyd edək ki, bugünə qədər şəhər və kəndlərimizi tərk edən ermənilər geri qayıda bilməyəcəklərini bildikləri üçün çıxdıqları evləri və obyektləri yandırıb çıxırlar. Bu kimi hallar Kəlbəcəri tərk edərkən də ermənilər tərəfindən törədilib və evlər yandırılmışdır.